Gönçəsi gül açan qızıl gülün içindən yeni gül çıxıb. Qeyri-adi hadisə Göranboyun Qızılhacılı qəsəbəsində baş verib. Kənd sakini Sehran Qurbanov 3 il əvvəl Qubadan gətirdiyi gül ötən il çəhrayı, bu il isə qırmızı gül açsa da həmin hissədən yeni zoğ qalxıb. Qəsəbə sakini həyətində baş verən hadisə haqqında qonşuları, qohumları məlumatlandırıb. Bəziləri ilk dəfə belə hallara rastlaşdığını, bəziləri isə onun fotomontaj olduğunu bildiriblər. Görənlər baş verən təbiət hadisəsinə inanmasa da, qəsəbə sakini kameralar önündə gülün həqiqətən gönçənin içindən çıxdığını sübut edib. Təbiətin vurğunu olan Sehran Qurbanov həyətini Gülüstana çevirib. Onun bağında 30-dan artıq müxtəlif gül sortu var. Onlar arasında daha çox diqqət çəkən isə pomidor gülüdür. Göranboyun Qızılacılı qəsəbə sakini gələcəkdə yetişdirdikləri güllərin növünü artırmağı düşünür. Əvvəlcə bir dənə başqa çəhra ilə gül açdı qardaş. Ondan sonra o gül solub qutarandan sonra bir illəri, keçən illər açmışdı o. Bir illərdə bir qeyri-adi bir gül açdı. Qeyri-adiliyi Allahın möcüzəsinə olan bir güldü ki, bir dənə qızıl gül açdı, gülün içindən bir dənə də gül çıxdı. Mən belə bir şeyə də birinci səfərdə həyatımda rast gəldim. Heç bir mütəxəssislərə və yaxud da ki, məsələ demişsiniz, nə deyirlər sizə? Yox, mən elə bir ki, müəllimlərə görsətmişəm, bir tanımış ağsaqqallara da görsətmişəm bunun şəklini çəkib. Belə bir şey inanılmazdı. Ola bilsin, dedilər, bir iki üç nəfər mənə belə bir sual verdi ki, ola bilsin ki, bəlkə montaj eləmişsən. Kimsə montaj eləyib bunu. Bu mənim həyatımda olandı, özüm çəkmişəm. Ona görə də mən faktiki olanı gətirmişəm sizə ki, baxın, görün, nə mövcəm. Xaçmaz gülü var, pomidor gülüdür. Ağ çiçək açır, sonra pomidorlar əmələ gəlir, sonra qızarır olar, təbii ki, tökülür divinə, sonra bir də olar şitil olur. O güllər, o xaçmaz gülü Qubadan gətmişəm, qeyri-adi güldür. Bir dənə mənim həyətimdədir. Yəni, o da qəşək bir güldür. Bir sözlə, belə deyək də... Qapıda yaraşıqdır gül. Həyətinizi Gülüstana çevirirsiniz. Bəli, bəli. Özüm də gülün xəstəsiyəm, qardaşım. Öz həyətimdə bütün güllərlə bəzəmişəm.